Gəncədə yeni lokomotiv deposu istifadəyə verildi. Dünən Prezident İlham Əliyevin Gəncəyə səfəri çərçivəsində bu layihənin icrası artıq başa çatıb və istifadəyə verilib. Qeyd edim ki, Gəncə lokomotiv deposu 4-cü regional inkişaf proqramı çərçivəsində yaradılmış bir layihədir. Layihə ilə bağlı ətraflı məlumatı Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Natəvan Bayramova verəcək. Natəvan xanım, xoş gördük, xeyirli uğurlu olsun. Məlumat verəcək zəhmət olmasa, bu depoda təmir işləri aparılacaq hər halda. Hansı ölkənin avadanlıqları var, neçə əməkdaş çalışacaq burada? Təşəkkür edirəm Mahir müəllim. Həqiqətən də sizin də vurğuladığınız kimi bu depo 2019-2023-cü illər Respublikası regionlarının sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində inşa edilmişdi. Və xatırlayırsınızsə ötən ilin sonunda bu həcmdə və belə bir depo paytaxtda istismara verilib açılışı olmuşdu. Hər iki depo Azərbaycan hökuməti ilə Fransa İnkişaf Agentliyinin birgə maliyyələşməsi hesabına demək ki, fəaliyyət göstərir, inşa edilib və onu da qeyd edək ki, yeni Gəncə lokomotiv deposu demək ərazisi sizin də müşahidə elədiyiniz kimi genişdir, 45 min kvadrat metri əhatə edir. Təkcə təmir sexlərinin olan hissə 2800 metr kvadratdır və bu ərazidə, ümumiyyətlə bu depoda dəyişən cəryanla işləyən elektrovozların təmiri, texniki servisi həyata keçiriləcək. Bu cür sistemlə işləyən elektrovozların sifarişini Azərbaycan Dəmir Yolları təqribən, daha dəqiq desək, 50 ədəd sifariş vermişdi Fransanın Alstom şirkətinə və onun artıq 46-sı ölkəmizdədir. Bu elektrovozlardan 36-sı yük olmaqla 10 sərnişin lokomotivləri ölkəmizə gətirilib və sizin də müşahidə etdiyiniz kimi ərazidə əsas təmir zonası adlanan bu hissədə demək iki mərtəbəli platforma mövcuddur ki, hansı ki o eyni anda 2-6 ədəd lokomotivin təmirinə imkan verir. Bundan əlavə müşahidə olunan bütün texniki avadanlıqlar, müasir avadanlıqlar, kəsici, deşici alətlər, təmir üçün lazım olan bütün avadanlıqlar müxtəlif ölkələrdən gətirilmişdi. Bunların içərisində Almanya istehsalı, Polşa, Türkiyə, Cənubi Koreya, Rusiya istehsalı olan avadanlıqlar vardı ki, bu da işin daha keyfiyyətli və tez bir zamanda həyata keçirilməsinə imkan yaradacaq. Eyni zamanda deponun üst hissəsindən görüntülərdə də siz gördüyünüz kimi 350 ədəd günəş paneli quraşdırılmışdı ki, bu da enerji olan tələbatın bir hissəsini ödəməyə imkan verəcək. Ondan əlavə regionların sosial-iqtisadi inkişaf proqramı çərçivəsində həyata keçirildiyindən insanların işlə təmin olunması məsələsində də öz töhfəsini verəcək. Depomuzda 75 nəfər iş şəraiti, 75 nəfərin rahat fəaliyyəti üçün iş şəraiti rahatlığı təmin olunmuşdur. Yeməkxana fəaliyyəti göstərir. Ondan əlavə ofis şəraitlərində hər cür rahatlıq təmin olunub, təlim zalları mövcuddur və bütün bunlar ümumiyyətlə bu cür depolar nəticədə enerji resurslarına qənaət, istismarın etibarlılığının artırılmasına və eyni zamanda da fasiləsiz yük və sərnişin daşımanın həyata keçirilməsinə imkan verəcək. Minnətdaram sizə, Natəvan xanım. Prezident İlham Əliyevin də qeyd elədiyi kimi Gəncə dəmir yolu nəqliyyatı üçün çox vacib, mühüm nöqtələrdən biridir və inanırıq ki, bu deponun fəaliyyətə başlaması ilə dəmir yolu nəqliyyatımızda fasiləsiz və daha keyfiyyətli fəaliyyət üçün şərait yaranacaq. Çox sağ olun, minnətdaram. Xatırladım ki, Gəncədə yeni lokomotiv deposu fəaliyyətə başlayıb. Ötən gün Prezident İlham Əliyev burada oldu Gəncəyə səfəri çərçivəsində. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Natəvan Bayramova bizə Gəncə lokomotiv deposu ilə bağlı ətraflı məlumat verdi. Biz isə Gəncədə fəaliyyətimizi davam etdiririk, real izləməkdə davam edin.